Salam dəyərli vətənlər. Deməli, dünən mən Berin şəhərində idim. Bu insanlar vaksinə görə etiraz edirlərdi. Mən də orada iştirak edirdim və belə bir plakatlardan çıxartmışdım. Ardısa bir 5-6 dənə. Birini kürəyimə vurub elə gəzirdim. Gələngədən baxırdı, belə maraqlanırdı. Bu nədir bu? Diktator, bandit zat. Nəysə. Belə gəzdik, gəzdik. Gələndə bir dənə İsveçrəli qadın bir elə bir ki arxamda şəkilə baxdı. Bir görür əlimdə də var. Gəldi, əlini uzatdı, barmağını uzatdı bunun üzərinə. Dedi, mən bu adamı tanıyıram. Dedim, ay xala, hardan tanıyırsan? Dedi, bunun qızı, bunun qızı. İsveçrənin Tessin şəhəri var. Deyir, bunun qızı mənim oğlumla bir məktəbdə oxuyur. Bu Peysər Rövnənin oğlu. Dedim, ay xala, bəs bu banditdir, bu bizləri öldürmək istəyir, bu oğrudur, quldurdur, bu Azərbaycan xalqının sərvətini talan eləyənlərdəndir. Xaladan nəsə, başladım bir-iki söz öyrənməyə, xala demədi. Bilmirəm, bu Rövnək arvadı cırıq, qızı cırıq, İsveçrələrində beynini doldurub, nə qarib, bilmirəm. Heç bir məlumat öyrənə bilmədim bundan. Amma tək onu dedi ki, bu adam burada yaşayıbdır, burada da gəlib gedir İsveçrəyə. Mülkləri də var, mülkləri də var. Daha öyrənənmədim, hardadır, necədir, nə qədərdir. Mən bax buradan Rövnə Qablıyev. Sənin lişni, lişni sənin arvadına basından Rövnə Qablıyev. Əskərlikdə tumuşan olmuşsan, turba sayan uğraş gedir, uğraş, şərəfsiz bir qeyrə. Qızıbı İsveçrədə ən bahalı gimnaziyada oxuturmuşsan, ən bahalı məktəbdə oxuturmuşsan, bəlkə universitetdə oxuturmuşsan, Azərbaycan xalqının milyardları hesabına. Ayə, arvadı cırıq. O cırıq qızıbı oxutursan, hər bir, amma Azərbaycanda bugün tək bu Rövnək yoxa bütün məmurlar elədi. Hamısı o balalarını İngiltərədə, Amerikada, İsveçrədə oxutdururlar. Amma Azərbaycanda bugün təhsilin səviyyəsi ölüb, dana ölübdür. Rüşvət, korrupsiya içində üzüb batan təhsil. Amma Rövnək kimi arvadı cırıqlar və özü kimi cırıq qızını İsveçrədə milyonlar hesabına oxutdurur. Mən də oxumaq istəyirəm və mənim kimi digər blogerlər də oxutdurub təhsilini davam eləmək istəyir. Eləcə də Azərbaycanda yüzlərlə, minlərlə gənc var ki, bugün Avropada, Amerikada təhsilini davam elətdirmək istəyir. Mənim, bizlərin səndən nəyimiz əsikdir? Ayə, cırıq oğlu cırıq. O, Rövnə Qablıyev. O, cırıq qızını oxutdurdun, o pedaraz oğlunu oxutdurdun. O begomotu oxşan arvadın bilmirəm. Kimin altında o Rəşad danışdı, şoferindən təpələşir. Ay şərəfsiz, tumuşcanı oğraş gəli oğraş. Sənin lişni ailənə mən basım sənin ailənə. Oğraş oğlu oğraş. Ya adamı yandırıb tökən bilirsiniz nədir? Adamı yandırıb. Və yeri gəlmişkən bir dənə də şey deyim. Bu şəkilləri mən dünən Berin şəhərinin bir neçə mərkəzi yerində yapışırdım. Qardaş, üstündən 2 dəqiqə keçmədi, sanki elə bir mənə arxadan kimsə pusurmuş. Şəkilləri dərhal gəlib yığışdırdılar, oradan qopardılar. Zibil vedrəsindən baxdım, zibil vedrəsində yox idi. Təzəb eləyin, mehribanı bu oğraşların, bu fahişələrin şəkillərini gəlib ürəyinin başına qoyub, aparıb evində zanına asıb. Yəni belə bu şəkillərin yapışdırmışdım nə qədər. Bunların yəni nə qədər bu Avropada da, İsveçrədə bunların tulaları var. Bu oğraş, bu qəhbə mehribanın, Petux vilayətin, Tumuşyan Rövnəqin, bu arvadı onun bundan, ondan bundan, onun mümkün ağzını alan Əlin Ağayevin, bu dalını qumarda uzmuş İlham Əliyevin, bunları sevən var imiş Avropada. Mən sizə indi sabah göstərərəm. Sabahdan sizin bütün şəkilləriniz yenə tuvaletlərə davam. Oğraş. Rövnə Qablıyev, cırıq qızı o, cırıq qızı, cırıq qızı. Oxdurursan, amma Azərbaycanda nə qədər gənc var, təhsil ala bilmir. Və yaxud da alanlar da, hamısı rüşvət, korrupsiya içində şərəfsizlər.